Sahil televiziyanın Sağlam Olaq rubrikasının izleyicileri. Sizin de həmşəki kimi bələdçiniz Həlimə Gəmərlinskaya, həkim psixiatr. Bugün aprelin 17-si çox maraqlı mövzunu müzakirə edəcəyik. Niyə bəs bu mövzu bu tarixdə bunu bizə bizim qonağımız Mehbarə xanım Kəzimova, həkim, hematoloq, tibb üzrə fəlsəfə doktoru. Xoş gəldiniz Mehbarə xanım. Xoş gördük Həlimə xanım. Sizi və tamaşaçılarınızı salamlayıram. Verilişinizin uğurlu və daim axarlı, baxımlı olmağını arzulayıram. Təşəkkür edirəm. Mehbarə xanım, ümumi tibb biliklərimdən bildiyim qədər hemofiliya sözü Yunanistan sözündən qan və sevgi. Yəni çox maraqlı cazibədar adı var. Bəli. Amma həqiqətən mi belə maraqlıdır? Və bir də eşitdiyimə görə bu vaxtı ilə çarların xəstəliyi, çar xəstəliyi deyilən bir xəstəlikdir. İstərdim bugün bu mövzuda danışaq və izləyicilərimizin müxtəlif sualları var. Mən onları da sizə mütləq səsləndirəcəm. Yəni hemofiliya nədir? Təşəkkür edirəm sualınıza görə, Məlimə xanım. Hemofiliya, bəli, doğru buyurdunuz. Hərfi mənada hema, yunanca qan, filio, sevmək, bəyənmək sözlərindən götürülmüşdür. Qanaxmaya meyillik deməkdir. Ümumiyyətlə, bu xəstəlik bütün dünyada, eləcə də Azərbaycanda geniş yayılmış irsi qan xəstəliyidir. Və nə üçün ona çar xəstəliyi deyilir? Hələ qədim dövrlərdən, eramızdan əvvəl 2-ci minillikdə qədim Babil yazılarında bu xəstəliyin əlamətlərini təsvirlərinə biz təsadüf edirik. Eramızdan əvvəl 5-ci əsrdə İncildə bir ailənin 3 bacısının övladlarında bu xəstəlikdən və qanaxmadan ölüm halları təsvir olunmuşdur və əlamətləri geniş göstərilmişdir, bu barədə yazılmışdır. Çar xəstəliyi ona görə deyilir ki, ilk dəfə məşhur kral ailəsi, kraliça Viktoriya belə güman edilir ki, bu xəstəliyin daşıyıcısı olmuşdur və kraliça Viktoriya o mutasiya uğramış geni öz övladına ötürmüş övladı Leopold, həmçinin qız övladları daşıyıcı olmuşlar. Və o dövrdə Avropada çox geniş yayılmış qohum nigahlar, xüsusən də Almanya, İspanya kral ailələri və Rusiya imperator ailəsi ilə qohum nigahlar onların hemofiliyalı xəstə övladlarının doğulmasına gətirib çıxarmışdır. Hətta hamımıza yaxşı məlum olan Çar Nikolayın övladı Çareviç Aleksey bu xəstəliyin ağır formasından əziyyət çəkmiş, erkən uşaqlıq dövrlərindən çox əziyyət çəkirmiş və hətta sarayda yaşayan şarlatan hesab olunan Rasputin onu çox səhv metodlarla müalicə edirmiş. Bu isə uşağın əziyyət çəkməsinə və sonralar da həyatını itirməsinə gətirib çıxarmışdır. Ümumiyyətlə, nədir hemofiliya? Hemofiliya X xromosomu ilə ilişikli irsi xəstəlikdir. Yəni, X xromosomu ilə əlaqədar olduğuna görə ana xətti ilə kişi övladlarına, kişi cinsindən olan övladlara ötürülür və onlar xəstə doğulurlar. Ancaq qız övladları bu xəstəliyin daşıyıcısı hesab olunurlar. X xromosomuna görə? Bəli, X xromosomu ilə əlaqədar olaraq. Buna baxmayaraq, dünya praktikasında 60-a qədər hemofiliyalı qadın xəstə aşkar olunmuşdur ki, burada hər iki X xromosomu əgər mutasiya uğramış genlərə malikdirsə, təbii ki, orada xəstə qadın doğulma ehtimalı da var. Yəni, dünya praktikasında bu görünmüşdür. Mən ümumiyyətlə ixtisasca pediatriya bitirmiş, pediatr kimi erkən fəaliyyətimə başlamışam. Amma sonradan taleyə belə gətirdi ki, Əzəliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutu hematologiya kafedrasında əmək fəaliyyətimi davam etdirdim və həqiqətən də zaman keçdikcə bu fənni, bu hematologiya elmini çox sevdim. Əlbəttə, hematologiya tibbin demək olar ki, açarıdır. Ən ağır sahələrindən biridir. Hematoloji xəstələr daim qayğı tələb edən xəstələrdir. Amma buna baxmayaraq, mən sənətimi sevmişəm və bu sahə ilə
ətraflı məşğul olmuşam. Daim rəhbərlərimin, müəllimlərimin dəstəyi ilə öz üzərimdə işləyərək çalışmışam ki, bu sahədə hansı yeniliklər varsa onları əxz edim və onlarla məşğul olum. Təşəkkür edirəm. Bəli. Əlbəttə qeyd etdiyim kimi hələ çox qədim zamanlardan, eramızdan əvvəl 2-ci, 5-ci minilliklərdə bu xəstəlik barədə Babil yazılarında, İncildə, Tövratda geniş yazılar olsa da, ilk elmi yazılar 1803-cü ildə Philadelphia tədqiqatçısı John Conrad Otto tərəfindən onun qanaxmalar haqqında olan elmi yazılarında öz əksini tapmışdır. Sonralar Schönlein, Avropada Schönlein bu xəstəliyi gemorrafiliya deyə adlandırmış. Ancaq 1874-cü ildə ilk olaraq hemofiliya bir nozoloji vahid, bir xəstəlik kimi Fordyce tərəfindən elmə daxil edilmişdir. Hemofiliya bayaq qeyd elədiyim kimi X xromosomunda genetik səviyyədə baş verən mutasiyalarla əlaqədar qan laxtalanma sistemində mövcud olan 8-ci və ya 9-cu laxtalanma faktorlarının hər hansı birinin heç olmaması və yaxud çatışmazlığı nəticəsində baş verir. Bu insanlarda qanaxmalara meyillik yaranır və istənilən hətta kiçik bir travmadan, hər hansı bir səbəbdən həyatı təhlükə qarşısında qoyan insanları qanaxmalar baş verir. Qeyd edim ki, dünya statistikasına əsasən yer üzərində hal-hazırda 450 mindən çox hemofiliyalı xəstə yaşayır və hər 10 min doğulan oğlan uşağından birində hemofiliya A, hər 5 min doğulan oğlan uşağından hemofiliya B təsadüf olunur. Yəni bu xəstəliyin müxtəlif belə formaları vardır. Əlbəttə, əlbəttə. Qeyd edim, dünyada, dünya təbabətində hemofiliya xəstəliyinə geniş diqqət ayrılması sayəsində 1963-cü ildə Kanadada Dünya Hemofiliya Federasiyası yaradılmış və bu federasiya yer üzərində ümumiyyətlə bütün dövlətlərdə hemofiliyalı xəstələr, onların müalicəsi, yeni müalicə metodları, onların istiqamətində bir çox tədbirlərlə məşğul olmuşdur. Azərbaycanda isə, hətta mən fəxrlə deyə bilərəm, Qafqazda ilk hemofiliya mərkəzi məhz Bakıda 1973-cü ildə bizim hörmətli hematoloqlarımız tərəfindən yaradılmış və məhz o dövrdən etibarən elmi praktik hemofiliya mərkəzində bizim mütəxəssislərimizin, həkimlərimizin fəaliyyəti sayəsində hemofiliyalı insanlarımızın, hemofiliyalı xəstələrimizin müalicəsi, müayinəsi, diaqnostikası bunlar həyata keçirilmişdir. Bu mərkəzdə bütün hemofiliyalı xəstələr dispanser qeydiyyatındadır hal-hazırda. Azərbaycan üçün statistika son günlər üçün 1740 hemofiliyalı xəstə qeydiyyatdadır. Hər il 40-60 arası yeni hemofiliyalı xəstə uşaq dünyaya gəlir. Ancaq biz statistika baxsaq görürük ki, əvvəlki illərdə təbii ki, xəstə sayı daha az olmuşdur. Nə ilə bağlıdır çox olması? Nə ilə bağlıdır? Təbii ki, burada biz kütləvi informasiya vasitələrinin fəaliyyətini, maarifləndirici verilişlərini, maarifləndirmə tədbirlərini qeyd etməyə bilmərik. Həmçinin mərkəzdə aparılan işlər, yəni mərkəzdə bu sahə üzrə çalışan həkim hematoloqların, ümumiyyətlə bütün ixtisasdan olan həkimlərin daim ixtisaslarının artırılması, təkmilləşdirilməsi, hematoloji bilgilərinin artırılması, onların yerlərdə qarşılaşdıqları halda belə xəstəliklə, yəni ilkin olaraq diaqnostika, ilkin qanaxma meyilli xəstələri gördükdə şübhəli məqamlar olduqda təbii ki, onların hemofiliya mərkəzinə yönəltməkləri, düzgün diaqnostikanın aparılması xəstə sayının artmasına gətirib çıxartmışdır. Yəni, xəstələr yerlərdə mövcud olan, yaşayan, öz xəstəliyi barəsində məlumatı olmayan insanlar artıq düzgün diaqnostika, maarifləndirmə sayəsində bu xəstəlik barədə məlumatlar alırlar və düzgün yerə müraciət edərək müalicə ilə təmin olunurlar. Təşəkkür. Mihbar xanım, düzəldin mənə əgər səhv deyirəmsə, haradasa mən oxumuşdum ki, hətta bugünkü gündə 75% insanlar xəbərləri yoxdur ki, onlarda bu cür gen var.
Yəni, əgər bu böyük bir fəsadla bitmirsə, xəbərdar deyirlər. Bilirsiniz, bu xəstəliyin ağırlı formasına bağlı olan bir məsələdir. Hemofiliyanın ümumiyyətlə bir neçə forması var, klinik əlamətlər də ondan asılıdır. Əgər həmin laxtalanma faktorları orqanizmdə çatışmazlıq dərəcəsinə asılı olaraq xəstəliyin ağır, orta ağır, yüngül və gizli formaları var. Siz qeyd etdiyiniz məqam məhz gizli formadan bəhs edir. Belə ki, ağır, orta ağır, yüngül formalı xəstələr erkən uşaqlıq dövrlərindən başlayaraq xəstəliyin ilkin əlamətləri özünü biruzə verir artıq. Qan axmalar şəklində, müxtəlif əlamətlər şəklində onlar həkimə müraciət edir və diaqnoz qoyularaq müalicəyə yönləndirirlər. Ancaq gizli formada keçən xəstəlikdə bəli, insanın məlumatı olmur. Hər hansı bir cərrahi əməliyyat, stomatoloji müayinə, stomatoloji müalicə aparılmırsa, yəni onlar özlərində qan axmaya meyilli olması barədə məlumatlandırılmırlar, olmur. Yalnız böyük cərrahi əməliyyata insan gedibsə, təsadüfi hallarda əməliyyat zamanı aşkar olunur ki, bu insanda laxtalanma sistemində belə bir patologiya var. Aydındır və böyük təhlükədir. Bu, həyat üçün çox böyük təhlükədir, bəli. Ona görə biz məsləhət görürük ki, adətən hər hansı bir, əlbəttə bu protokollarda var, yenə də məsləhətimizi bir daha təsdiqləyirik ki, cərrahi əməliyyatdan öncə, böyük, kiçik, ortayan böyük cərrahi əməliyyatlardan öncə mütləq burada qan laxtalanma sistemində müvafiq testlər var. O testlər həyata keçirilməli, yoxlanılmalıdır. Aydındır, təşəkkür edirəm. Çox vacib məqama toxundunuz. Yaxşı, bəs niyə məhz 17 aprel? Nə ilə bağlıdır bu tarix? Niyə bu çox vacibdir hematoloqlar üçün? Bu tarix də qeyd etdiyim kimi Dünya Hemofiliya Federasiyası yarandığı dövrdən 63-cü ildən sonra, 1963-cü ildən etibarən dünya səviyyəsində qeyd olunan bir tarixdir. Bu tarixdə məhz hemofiliyalı insanlar bir araya gəlirlər, yəni öz bu problemlərini bölüşürlər və onlar təbii ki, yerlərdə, ayrı-ayrı dövlətlərdə öz dövlətinin dəstəyini hiss edirlər. Məhz bu gündə onlar o dəstəyin nə dərəcədə qabarıq olduğunu, onlara olan diqqəti, qayğını təbii ki, hiss edirlər. Ümumiyyətlə, mən qeyd edərdim ki, necə ki, biz şəkərli diabetdən danışırıq, hemofiliyanı mən artıq xəstəlik kimi deyil, bir həyat tərzi kimi qeyd etmək istəyərdim. Hemofiliyalı insanlar heç bir cəhətdən normal, yəni qan göstəriciləri normal olan insanlardan heç nə ilə geri qalmayan, çox əqli, şuuru, fiziki cəhətdən inkişaf etmiş insanlarımızdır. Sadəcə, diaqnostikanın vaxtında düzgün aparılması və onların düzgün müalicəyə cəlb olunması onların normal həyat tərzinin keçirməsinə, cəmiyyətə inteqrasiya olunmasına kömək edə bilər. Yəni, burada da biz səhiyyə işçilərinin üzərinə çox böyük yük düşür, təbii ki, məsuliyyət düşür. Hər bir hemofiliyalı insan, hər bir qan axmaya ümumiyyətlə şübhəli məqamlarda o insanlara ciddi yanaşmaq lazımdır. Onları düzgün müayinələrə yönətmək lazımdır. Onlar, əgər belə bir patologiya aşkarlanarsa, hal-hazırda dünya səhiyyəsində istifadə olunan ən öndə gedən müalicə metodları var ki, bizim elmi praktik hemofiliya mərkəzimizdə də bu müalicə həyata keçirilir. Yəni, xəstələri düzgün yönləndirmək lazımdır. Çox maraqlı məqama toxundunuz. Məhz psixiatr kimi mənə maraqlı oldum. Olur mu belə bir vəziyyətlər ki, ilkin olaraq pasiyent ilk dəfə məlumatı alarkən psixi bəlkə zəiflik və yaxud zəriflik olduğu halda məhz nevrotik hal keçirdə bilər. Məsələn ki, mən öləcəm, stomatologa getmirəm yaxud da hər hansı bir əməliyyata getsəm, məndən bir mənfi bir fəsadlar baş verəcək. Bu halda nə tövsiyələr edirsiniz? Psixiatrlara müraciət etməlidirlərmi? Və yaxud psixoloqlara, ən azı ki, onların psixi gərginliyi azalsın. Ümumiyyətlə, bu yöndə nələr edilir? Çox gözəl sualdır, doktor. Təşəkkür edirəm. Bəli, hemofiliya diaqnozu qoyulan ailələrdə bu problem yaşanır. Yəni, yeni doğulmuş övladı var, təsadüfi qan axmalar müşahidə olunub və diaqnoz təsdiqlənir ki, uşaqda hemofiliya var. Bu övladın
gələcəyi ilə bağlı ailədə böyük şok, stres yaşanır. Bəzən hətta xoşa gəlməz haldır ki, o ailələrin dağılması ilə də biz rastlaşmışıq, praktikada biz bunu görmüşük. Ancaq qeyd edim ki, Həlimə xanım, son illərin tendensiyası fərqlidir. Yəni, hemofiliyanın müalicəsinin daha ağır, daha köhnə metodla aparıldığı o dövrlərdə, mən danışıram 20-ci əsrin sonlarından, bu şok, bu stres daha böyük olmuşdur. Çünki insanlar sabah necə, nə ilə qarşılaşacağını bilmirdilər. Qanaxma olduqda nə edəcək, nə yiyəcək? Qeyd edim ki, o dövrdə hemofiliyanın müalicəsi mərkəzlərdə ancaq təzə dondurulmuş plazma ilə aparılırdı və yaxud da hətta həyati vacib hallarda bütöv isti qan vasitəsilə onlar müalicəsi aparılıb, bunlar da öz növbəsində sonraki fəsadlara gəlib çıxarıbdır. Qanla ötürülən virus infeksiyaları çox yayılmışdır. Amma 20-ci əsrin sonlarından etibarən ki, hemofiliyanın müalicəsində yeni müalicə metodları, dərman vasitələri kəşf ilə qədər, yəni bu dərman vasitələri 2 qat, 3 qat virus inaktivasiya olunmuş faktor preparatları, faktor konsentratlarıdır. Hansı ki, onların tətbiqi qanla ötürülə bilən virus infeksiyalarının yəni yayılma ehtimalını çox minimuma indirir. Ona görə də bugünkü gün biz görürük ki, bəli, ailələrdə bu problemlər yüngül o dövrə nisbətən az da olsa yaşanır. Təbii ki, bu yönümdə bizim mərkəzin həkimlərinin konsultativ apardığı söhbətlər, konsultasiyaları, eləcə də yeri gələrsə, bəli, onları düzgün olaraq psixoloqa yönəltməkləri məqsədə uyğundur. Çox ağır hallarda, təbii ki. Bir də burada biz pasiyent təşkilatının rolunu da unutmamalıyıq. Mən qeyd edim ki, Azərbaycanda hemofiliya sahəsində pasiyent təşkilatı mövcuddur və onlar da bu yönümdə gözəl işlər aparırlar. Daim o hemofiliyalı xəstələrin, insanların bir araya gəlməsini, onların dərdlərini bölüşməsi kimi tədbirlər həyata keçirilir. Yəni, başa düşürlər ki, o insanlar tək deyil həyatda. Onlar kimi çoxdur insanlar və onların müalicəsi bu dəqiqə, bu saatda dövlətimiz tərəfindən qayğı ilə əhatə olunmuşdur. Onlar tək deyil. Yəni, dövlət qayğısına əhatə olunacaqlar. Bu baxımdan bugünkü vəziyyəti mən qeyd edərdim. Bəli, həqiqətən də 20-ci əsrin sonlarındakı vəziyyətlə eyni deyil. Bu çox vacib məqamdır ki, insanlar belə özlərini təcrid olmuş kimi hiss etmirlər, qorxmurlar, dəstək görürlər. Təbii ki, bu onların psixoloji müqavimətini artırır. Mən belə başa düşdüm ki, dünya üzrə bu dünya miqyasında bu problemə böyük diqqət var. Hətta mən ardasa rastlaşmışdım ki, 2010-cu ildə Rumıniyada, Buxaristdə məhz insanların hemofiliya probleminə diqqətini cəlb etmək üçün Buxarestin mərkəzində fontandan sanki qırmızı su, qırmızı fontan artıb ki, bu qandır. Yəni, Azərbaycanda nə işlər görünür, siz bilərsiniz? Yəni, necə diqqət mərkəzində qalırlar bu problemlər? Tək Buxarestdə deyil, mən sizə qeyd edim ki, hər il 17 aprel günündə dünyanın bir çox ölkələrində onlarda müvafiq həmin ölkənin simvolikası olan obyektlərdə, məsələn, bu arxitektur obyektlərdən söhbət gedir. Orada hemofiliyanın şərəfinə qırmızı rəngə boyanır, qırmızı işıqlarla işıqlandırılır. Yəni, hema, qan sözündən götürülmüşdür ona görə. Azərbaycanda da bu problemə çox böyük diqqət ayrılır. Mən sizi inandırım ki, bu insanların illərlə çəkdiyi əziyyət, bunlar hamısı, yəni müalicəyə ehtiyacın olması, həmçinin bu müalicənin də çox böyük maliyyə yükü təşkil etməsi dövlətimizin qayğısından kənarda qalmayıb. Ona görə də 2005-ci ildən etibarən Azərbaycan Respublikası Prezidenti İlham Əliyev, həmçinin 1-ci vitse-prezident Mehriban xanımın nəzarəti ilə hemofiliya, talassemiya, irsi qan xəstəliklərinə düçar olmuş insanlara dövlət qayğısı, belə bir dövlət proqramı işlənib, hazırlanmışdır və o dövlət proqramının irəli gələn məsələlərlə bağlı tədbirlər proqramı mövcuddur. Artıq 15 ildən çoxdur ki, həmin tədbirlər proqramı çərçivəsində insanların, hemofiliyalı insanların müalicəsi, düzgün diaqnostikası vaxtında aşkarlanması yönümündə bir çox işlər aparılır.
Hemofiliya zamanı irəli gələn fəsadlar, burada xüsusilə də oynaqlarda baş verən qansızmalar, artropatiyaların qarşısını almaq üçün tədbirlər görülür. Hemofiliyalı insanlarda bu fəsadların daha çox baş verməməsi üçün qızıl standart hesab olunan profilaktika, birincili, ikincili profilaktik tədbirlər, yəni bu müalicə həyata keçirilir. Endoprotez əməliyyatları artıq bu proqramlar çərçivəsində həyata keçirilir. Həmçinin demək, bu proqram bu sahədə məşğul olan həkimlərimizin təkmilləşməsini, yəni hematologiya sahəsində biliklərinin artırılmasını da əhatə edir. Qeyd edəm ki, məhz bu proqram çərçivəsində insanlarımız Elmi Praktik Hemofiliya Mərkəzində tam təmənnasız olaraq 8-ci və 9-cu, eləcə də digər qan laxtalanma faktorları ilə təmin olunurlar. Onlarda müvafiq müayinə, müalicə metodları həyata keçirilir. Yəni bu, qeyd edim ki, dünya dövlətlərinin ümumiyyətlə 80%-ə qədər dövlətlərdə ümumiyyətlə bu müalicə mümkün deyildir. Ancaq çox yaxşı inkişaf etmiş ölkələrdə və inkişaf etmiş ölkələrdə bu müalicə dövlət tərəfindən həyata keçirilir, o cümlədən bizim respublikamızda. Ona görə mən bunu vurğulamaq istəyirdim ki, hemofiliyalı insanların problemləri daim ölkəmizdə ölkə rəhbərliyinin qarşısında duran, yəni həllini tələb edən prioritet məsələlərdəndir və zamanla bu problemlər öz həllini tapır. Çox sağ olun. Bəs bu nigah qabağı testlər, qan analizlər hemofiliya bu geni aşkar edirmi? Xeyr, qeyd edim ki, nigah öncəsi müayinələrdə əsas iki virus infeksiyası ilə bağlı müayinələr və talasemiya problemi burada aşkarlanır. Yəni, talasemiya daşıcılığı və yaxud da xəstəliyi burada aşkarlanır. Çünki dünya praktikasında, xüsusən Türkiyədə, İranda bu müayinələr bu cür aparılır və talasemiya, o da bilirsiniz, ağır irsi genetik qan xəstəliyidir. Bu daşıyıcılığın aşkar olunduğu cütlüklərə müvafiq konsultasiyalar, məsləhətlər verilir ki, gələcəkdə xəstə uşaqların doğulma ehtimalı azalsın, minimuma indirilsin. Hemofiliya ilə bağlı isə dünya praktikasında yalnız hamiləlikdən öncə, hamiləlik dövründə, eləcə də hamiləlikdən sonra qadınların müayinəsi nəzərdə tutula bilər. Həmin qadınlar ki, onların ailəsində hemofiliya faktı olubdur. Ailə üzvlərində kimdəsə hemofiliyalı xəstə olmuşdur. Təbii ki, aşkarlana bilər ki, bu qadınlarda həmin laxtalanma faktorlarının səviyyəsi normadan bir qədər aşağı səviyyədədir. Daşıyıcılıq mövcuddur. Bu halda da müvafiq məsləhətlər verilir. Qeyd edim ki, hamiləliyin ilkin, yəni birinci trimestrində dünya praktikasında da bu aparılır. Hamilələrdə amniyon mayesindən götürülərək müayinə aparılır və əgər orada xəstə gen aşkarlanarsa, yəni xəstə uşağın doğulma ehtimalı valideynə başa salınır, konsultasiya verilir. Ancaq artıq bunun nəticəsi təbii ki, icbari deyil, məcburi deyil. Yəni o vətəndaşın öz seçimidir. Hamiləliyi erkən dayandıra da bilər və yaxud da davam elətdirə bilər. Çox vacibdir. Deməli, sizin tövsiyəniz olur ki, ya hamiləlikdən öncə hazırlaşaraq, ya birinci trimestrdə mütləq şəkildə bu testlərdən keçsinlər. Təbii ki, ailəsində hemofiliya xəstəsi olan xanımlarımız mütləq şəkildə, onlar da müvafiq qan müayinələri testlərdən keçərək, həmin laxtalanma faktorlarının səviyyəsindən hər halda məlumatlı olsalar yaxşıdır və məlumat olduqdan sonra bəzi dəqiqləşmələr apardıqdan sonra biz onlara konsultasiya edirik ki, bu halda yəni nəslində xəstə hemofiliyalı olan qadınların oğlan uşağı olarsa, onların neçə faizində təbii ki, xəstəlik ola bilər, neçə faizi daşıyıcı, o daha doğrusu sağlam da ola bilər. Qız uşaqlarının isə hamısı bu halda daşıyıcı olurlar. Aydındır, çox qəribə bir xəstəlikdir. Mehbarə xanım, belə sualı verirəm mən qonaqlarıma. Ola bilərmi ən yadda qalan hadisə və yaxud bir pasiyentiniz, hansı ki sizin tarixçənizdə qeyri-adi olub, əgər varsa bölüşün onunla bağlı? Mən ümumiyyətlə bayaq da qeyd elədim. Hemofiliya xəstə sözünü sevmirəm. Hemofiliyalı insanlar deyirəm. Və o həyat tərzidir. Bəli, o həyat tərzidir. Və bu mərkəzdə çalışdığım dövrdə də o qədər bu hemofiliyalı insanlarla burada
kiçik yaşlı uşaqlar da var, orta yaşlı, məndən böyük insanlar da var. O qədər yaxşı münasibət, yaxın əlaqələr qurulur ki, yəni mən onları ayıra bilmirəm. Onlar mənim balalarımdır, qardaşımdır, belə demək olar. Çox yaxşı münasibətlərimiz var. Bugün də yeri gələndə o münasibətlər davam edir. Lazım gələrsə müəyyən məsləhətlər alırlar və mən də heç vaxt o məsləhətimi əsirgəmirəm. Hamısı yadda qalandı. Hamısı. Bəli. Bizim Sağlam Olaq podkastımıza tələbələr də baxır, Tibb Universitetinin tələbələri və mən sizdən istərdim bir məsləhət onlara. Hematologiyanı seçsinlərmi və əgər məsləhət görürsünüz, niyə, nə üçün seçsinlər, hansı imkanlar var? Hematologiya çox maraqlı sahədir, çox maraqlıdır. Düzdür, biz daha çox hemostaz sahəsi ilə məşğul olmuşuq mərkəzimizdə, amma ümumiyyətlə, hematologiya tibbin ən maraqlı bölmələrindən və ən ağır bölmələrindən biridir. Hematolog olmaq üçün altruist olmalısın. Əgər bunu özlərində görürlərsə, təbii ki, hematolog olmağına dəyər. İnsanlara yanmağı, insanların halından xəbərdar olmaq, onlara yanımcılıq, yəni bu sahədə çox böyük önəm daşıyır. Hematologiya, mən qeyd edim ki, cərrahiyyə deyil, hematologiya, mama-ginekologiya deyil, yəni onlardan tam fərqli bir sahədir. Ancaq burada sənəti çox sevib, hematologiyanı çox sevib bununla məşğul olmaq lazım. Psixiatriya kimi. Psixiatriya kimi. Çox spesifik. Yəni, çox. Əziz tələbələr, ancaq fədakar yox, siz burada hətta altruist olmalısınız. Yəni, öz maraqlarınızdan üstün, sizin pasiyentlərinizin ya hemofiliya tərzi olan insanların maraqları üstün olacaq. Güzel. Çox maraqlı söhbətimiz alındı. Mən çox təşəkkür edirəm. Sizə bu yolunuzda yenə uğurlar. Həmin insanlara Allah şəfa versin və yaxud Allah səbir versin ki, bu bir sınaqdır. Yenə də təkrarlayaq, çar xəstəliyidir. Hər kəsə bu qismət olmur, çar xəstəliyinə nəsib olsunlar. Və bunlar bu xəstəliyi yəni, tam necə deyək, etikaya uyğun, psixoloji durumlarına uyğun davam etməlidirlər. Və inşallah əsas odur ki, bugün 17 aprel gözəl bir gündür. Hamıya biz can sağlığı arzu edirik. Sizə də bir daha da təşəkkür edirəm. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Yenə deyirəm, verilişiniz həmişə uğurlu, baxımlı olsun. Çox təşəkkürlər. Çox sağ olun. Təşəkkür.